25 illik fasilədən sonra Masallının iki kəndinə mavi yanacağın verilməsi bərpa edilib. Hazırda plana uyğun olaraq daha 6 kəndin təbii qazla təminatı istiqamətində işlər davam etdirilir. Sığdaş və Babakiçə kəndləri rayon mərkəzindən 14 kilometr aralda, dağlıq ərazidə yerləşir. 1992-ci ildən sözü gedən kəndlərə mavi yanacağın verilməsi dayandırılmışdı. Lakin 25 illik fasilədən sonra adı çəkilən kəndlərin mavi yanacaqla təmin edilməsi, soyuq qış günlərində evlərini isitməkdə çətinlik çəkən sakinlərin ürəyincə olub. Biz çox çətinliklər çəkirdik, odun tədarikində, məsələn, onun öbürü hərəkətində, bu yemək bişirilməsində falan. Bildiyiniz kimi bir qafadan suyu qaynatmaq üçün bəlkə də bir yarım metr odun lazım olur. Yarın istisində, qışın soyuğunda həyətdə peç qoyub, nə bilim, çay dəmlirdik, yeməyimizi bişirirdik. İndi şükür Allaha qazımız gəlir. İndi hər şey çətinlik də qutarır. 252 abonenti olan Sığdaş kəndinin qazlaşdırılması üçün bir pilləli sistem əsasında müxtəlif diametrli politilen, həmçinin metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Mənzillərə 252 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. 163 abonenti olan Babaküçə kəndinin yenidən qazlaşdırılması üçün də bir pilləli sistem əsasında metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib. Mənzillərə 163 ədəd sayğac və fərdi tənzimləyici quraşdırılıb. Qeyd edək ki, Masallı rayonunda 64 kəndin qazlaşdırılması artıq başa çatdırılıb. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Masallı.